Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz, dəyərli müştərilərimiz. Yeni gələn divar kağızlarımızı təqdim edirik. Bir dənə zəhmət olmasa videonu bəyənə, video kəşfətə düşsün. Digər modelləri inşallah sizə təqdim edəcəm. Gördüyünüz modellər hamısı dekorlandı, İtalyan dizaynlardır. İstehsal Rusiyanındır. 1 metr 6 santıdır enləri, uzunluqları 10 metrdir. Həm tam yuyula bilinən kətan teksturalardır, arxası da preslənmiş pambıqdır. Modellərin görünüşlərini inşallah göstərirəm. Yəni bunların vuruluşunda, sıxlıqlarında zadında heç bir də problem yoxdur. Yəni keyfiyyətli modellərdir, görünüşlər də ki, maşallah göz önündədir. Bax belə modellərimiz var. Çox fərqli bir teksturadır, qəşəng də görünüşü var. Digər rənglərini də göstərəcəm inşallah hamısını. Bu ağ rəngidir. Kimə lazım olsun inşallah səhifədə əlaqə nömrəmiz var. Əlaqə nömrəmizlə əlaqə saxlaya bilər. Ünvana çatdırılmamız da var. Yaxınlaşıb mağazadan da əldə edə bilərsiniz. O bu kətan teksturasında modern rüsumkalardır. Sadələri hamısı kətan versiyalardır. Bunları da göstərim. Bunları da digər rənglərini təqdim edəcəm inşallah. Bu da sadə modellərimizdir. Emus effektidir. Yaxından təqdim edirəm. Baxın zəhmət olmasa. Hardasa bir 3, 7, 8, 10-a yaxında rəng çeşidləri var. Hamısı burada inşallah var. Kimə lazım olsa əlaqə saxlayır, köməklik göstərərik. Çox sağ olun, var olun.